Futbol Press TV-nin seçimi Vagif Cavadov 6-cı turun ən yaxşı qolunun müəllifi. Bəzən elə olur ki, yəni gol vuranda da komandanın qalib gələ bilmir. Əlbəttə ki, çox istəyərdim ki, komandamız qalib gəlsin. Daha da sevinc olardı, daha da önəmli olur mənim üçün. Amma yenə də azarkeşlərinə təşəkkür edirəm ki, həmin qolları seçdilər və öz tövsiyyəni verdilər. Vaqif ikinci turda da top 5 rubrikasının qalibi olmuşdu. Məncə, həm Yevçin, həm də Qəbələyə vurduğum qolların ikisi də ayrı-ayrı qollardı. Biri cəlmə-cəlməsində. Obisi oyuna və hər ikisi də mənim üçün uğurlu oldu, amma komandamızın harbası uğursu oldu. Ona baxmayaraq, mən daha deyərdim ki, Qəbələnin oyunda daha da qəşəng oldu. Hə, Vagif, Qəbələdəki qol daha qəşəngdi. İndi isə əyri oturub, komandadan düz danışaq. Komandamız biraz çətin vəziyyətdədir. Son oyunlarda qalib gələ bilmir, bir neçə oyunda qalib gələ bilmir. Ona baxmayaraq, komandada heç kim əllərini sallayıb, başını sallayıb, aşağı getməyib, irəli doğru baxır və ümid edirəm ki, bu çətin bir zolaqdan komandamız çıxacaq və yaxşı oyunda, yaxşı son oyunda, yəni növbəti oyunda, yaxşı oyunda və yaxşı nəticəndə qazanacaq və ümid edirəm ki, bizim komandamız bu çətin vəziyyətdən çıxacaq. Bəzən futbolda elə olur ki, bir dəqiqə. Vaqif, sən şeyə baxma da kameraya. Kameraya baxma. Hə, yox.